Qarabağla yollarını ayıran Rusiyalı qolkiper Andrey Lunyovun yeni klubu məlum olub. 32 yaşlı qapçı karyerasını ölkəsində davam etdirəcək. Andrey Moskva Dinamosu ilə 2 illik müqavilə imzalayıb. Bu barədə paytaxt təmsilçisinin mətbuat xidməti məlumat yayıb. Son xəbərlərə görə Lunyovun yeni komandasında illik gəliri 900 min avro olacaq. Xatırladaq ki, Andreyin Qarabağdan məhz yeni məvacib baxımından razılığa gələ bilməməsi səbəbindən getdiyi bildirilirdi. Qeyd edək ki, ötən mövsüm Qarabağın formasını geyinən Lunyov bütün yarışlarda 34 maçda iştirak edib və qapısından 43 top buraxıb. Köhlən atlarla Azərbaycan çempionu olan futbolçu həm də ölkə kubokunda qalib gəlib. Əlavə edək ki, Lunyov daha əvvəl Rusiyanın bir sıra klublarında, eləcə də Almaniyanın Bayer Leverkusen kollektivində çıxış edib.